Novosibirskidə həbs olunarkən bir polis tərəfindən təsadüfən vurulan 19 yaşlı Azərbaycanlı Vəkil Abdullayevin xatirəsinə avtomobil yürüyüşü keçirilib. Rusiyadakı Azərbaycanlıların bildirdiyinə görə, bu tədbir onun xatirəsini ehtiramla yad etmək və məsələnin gündəmdə qalması məqsədi daşıyır. Qeyd edək ki, Vəkil Abdullayevin ölümünə səbəb olan yol polisi artıq həbs edilib. Həmin videonu təqdim edirik.